Fərzedək ki, f(x) = integral p-dən x-a cotangens kvadratı t dt verilmişdir. Biz isə verilmiş bu ifadənin törəməsini tapmaq istəyirik. Yəni f'(x)-i hesablamaq istəyirik. Burada integral hesabının əsas teoremini tətbiq edəcəyik. Bu ilə verilmiş ifadənin x-a görə törəməsinə bərabər olacaq. Gəlin bu ifadəni buraya köçürək. Deməli, x-ə görə törəmə bu ifadəyə bərabərdir. İntegral hesabının əsas teoreminə əsasən bu ilə bu funksiyaya bərabər olacaq. Lakin funksiya artıq t dəyişənlidir, x dəyişənliliyi funksiya olacaq. Yəni kotangens kvadratı x-a bərabər olacaq. Siz dərsliklərdə və ya imtahanlarda tez-tez bu cür ifadələr görə bilərsiniz. Düşünürsünüz ki, bu ifadənin ibtidai funksiyasını tapıb Verilmiş bu sərhədlərdə hesablayırıq, sonra da törəməsini tapırıq. Lakin elə deyil. Burada sadəcə inteqral hesabının əsas teoremini tətbiq edərək cavabı asan və daha sürətli əldə edəcəyik. Gəlin baxaq. Fərz edək ki, inteqral P-dən x kvadratına x kvadratını fərqli rəngdə yazaq. P-dən x kvadratına kotangens kvadratı t dt şəklində ifadəmiz var idi və Biz bunun törəməsini tapmaq istəyirdik. Bu ifadənin x-a görə törəməsini tapmaq istəyirdik. Bunu necə tapa bilərdik? Bilək ki, verilmiş bu ifadə f(x)-ı əks etdirir. Burada isə x əvəzinə x kvadratı var. Onda deyə bilərik ki, bu bərabər olacaq f x yox, x kvadratının x-a görə törəməsinə. Burada x verilmişdi, indi isə x kvadratı verilib. Yoxlaya bilərsiniz. f kvadratı verisə idi x-ları x kvadratı ilə əvəzliyirdik və ifadəmiz bu şəkildə göründü. İndi isə zəncir qaydasını tətbiq etməliyik. Bu bərabər olacaq f-in x kvadratına görə törəməsinə. Bunu zəncir qaydasından aldıq. Yəni f'(x kvadratı vur x kvadratının x-a görə törəməsi. Bu f-in x kvadratına görə törəməsidir. Vur bu da q-kvadratının x-ə görə törəməsidir. Burada sadəcə olaraq zəncir qaydasını tətbiq edir. f-in x-kvadratına görə törəməsi nəyə bərabərdir? Belə ki, f'(x kvadratı kotangens kvadratı x kvadratına bərabər olacaq. Beləliklə bu hissə kotangens kvadratı x kvadratına bərabərdir. Bu verilmiş bu ifadənin x kvadratının görə törəməsidir vur x kvadratının x-a görə törəməsi, yəni 2x. Iki Və salam. Verilmiş bu ifadənin törəməsi 2x iki kotangens kvadratı x kvadratına bərabərdir.